Aha uşaqlar, deməli bir qış gecəsi yolkamıza nala. Yo yo, yolka vermədi oyun bizə, ləzzət eləmədi. Deyim, gəl şöyle baxaq. Telefon çalır. Aha uşaqlar, oyuna başım çıxmır ha, gözü görüm. Aha, gözü açdı. Salam yaxşıqlı. Ruh eşini ortalıqda yoxkən nələr yaptın baxalım? Ah, oyunda seçim eləyə bilərik. Salam Joyce. Bir sürü evrak düzenledim ve dizi izledim. Yox. Beni iyi tanırsınız Joyce. Her günü dolu dolu geçirdim. Ha. Deməli adamı qısqandırmaq için elə deyək ki, her gün bugün dolu geçirmişəm. Özümü diskoteka kadar falan. Bu arada oyunu arada kasma olur uşaqlar. Bilmiyorum neydəndir. Ben baxım görüm neydəndir. Arxa plandakı bir şey bağlayayım. Yəqin ondandır. Tamam uşaqlar. Uşaqlar. Güya günümüzü dolu dolu keçmişik, bütün gün partide falan. Aleyküm salam inşallah, yeni gələndə xoş gəlmisiniz. Demek ki, ofis tekrar izledin. Defuiz? Defuiz, serial diye. Defuiz serial uşaqlar. Həm də bu sefer əlində diyet olmayan kola var. Ne danışır bu? Joyce, ne deysən az? Görüşmeleri çoxdan bitirdik, bu yüzden düşündüğümden daha erken eve geleceğim. İstediğin gibi bir sürü fotoğraf çekeyim, hemen bir tane gönderi. Ooo, hangisini görmek istersin? Dağdakini mi yoksa havuzdaki fotoğrafımı? Otelin lüks bir havuzun olduğunu söylemeyi de unuttum. Oyyyyyyy, diyen görüm. Dağdakı fotoğrafı lüks bir havuz ha, bunu bir görelim bakalım. Diyan, yok! Lan ne? Nud? Adiyan görün. Yok, Eska. Bananarıq. Vallahi haberim yoktu oyundan. Bilmirəm uşaqlar. Altın vırarıq. Siz deyin havuzdaki yoksa dağdaki. Abi ham havuz ısırır. Özüm yanırız aşağıya. El öy vur sala. Evet dağı seçir. Valla banza diyer inşallah. Koy oturmuşuq. El öy vur sala. Diyan görün. Dağ. Dağ seçir inşallah məncə. Bandanarıq, özüm ölüm bandanarıq uşaqlar, qorxama, yayımı indi atmışam, altını vırarıq. Mən dağdakı fotoğraf istəyirəm, mən müsəlman adamam, məni pis yolu seçmə. Ey Joyce'um, Joyce, şeytan. Hava olan üstüdür, neredeyse hiç rüzgar yoktu. Snowboard isim mükemmel bir andı, görüşmelerim bu kadar uzun sürmesi çok kötü oldu. Ağlayacağım indi, elə demə. Dağdakı, bıdı, uşşuyarım, salim, bu ne dağlam. Benimle gelmeliydin. Yeni insanla tanışmayı sevmediğini biliyorum ama senin için biraz endişeleniyorum. Mark, neredeyse konuştuğun tek kişi benim. Bugün Noel arifesi ve şimdilik kimse seni tebrik etmedi. Bana niye üzme vırırsan he? Ben bütün gün partide olmuşam. Bütün gün diskotekada olmuşum. Pek öyle sayılmaz. Bugün bir tebrik mektubu aldım. O kadar emin oldum. Rasul teşekkürler hediye göre. Hoş gelmişsin Rasul. Tadı göre çok sağ ol. Bir tanesem. Öptüm. Teşekkür ederim. Hoş gelmişsiniz. Cibi dolu olsun. O kadar emin olma. Henüz okumamış olsam da bir mektup aldım. Uşaqlar pek öyle sayılmaz. Bugün bir təbrik aldım diye uşaqlar. Prosta da yapacak bir şeyimiz yok. Üçüncü seçeneği de olsaydı diyerdim ki bugün diskotekada həll eləmişəm de. Yani öz başa çıxdınız uşaqlar. Gerçekten biri sana mektup mu yazdı? Bu çok güzel. Hadi at ve içinde ne yazdığını bana söyle. Kapının girişinde mi duruyor? Oradan bildi ola. Oradan bildi. Mənə yaxşı bildi. Deyən görüm kapının girişinde. Yani budu, yok Allah diyen görüm. Kapının girişinde bu. Zarfı içinde ne olduğunu merak ediyorum. Oha abi oyun başladı deysen. Şu anda kokmağa hazır olun. Kapının içinde. Hadi. Budu. Özüm ölüm budu. Tatlım seni çok özledim. Her şeyin bu kadar kötü bitmesi çok üzücü. Bize bir şans daha vermeye hazırım. Evet you belki daha ön... Orada da bir de gidiyen imkan ver. Evet belki daha önce aptalca şeyler yaptım ama bir daha yapmayacağım. Gerçekten söz. Buluşalım ve her şeyi ele alalım tamam mı? Aga be. Can ey can. Yazdığım geldi uşaqlar. Peki kimden gelmiş ne yazıyorum? Joyce dostumdan gelip kardeşim oldu. Yalan dirdi. Sadece vergi dairesiyle alakalı bazı bilgeler. Ailemden gelen bir kartpostal. Mutlu Noel'e diyorlar. Aga be. Ya aileden değil de. Uşaqlar özümün vergi dairesi falan olsa diyecek ki çası bıdı bu oğlan. Mən buna vırılmaram. Qaqaş acından ölüb. Onsuz uşaqlar eyni deyik. Ailə. Bu çok hoş. Onlara iletişimi kestiğini sanıyordum. Yanıldığıma çok sevindim. Qoy evdə gəzək. Bağışına gedər. Bu arada iletişim demişkən lütfen yataq odasının pəncərəsinə çıxar mısın? Yataq odasının pəncərəsinə? Dən görüm yataq odası yuxarı deyildi. Dombalı aşağı çıxa bilərəm buradan. Qadın çıxmayacaq. Dən görüm uşaqlar bilmirəm hələ. Bir dəqiqə. Hə tamam neyse başım bırak. Aha. Peki ne görüyorsun? Orada ışık yanıp bağlanır. Kız arkadaşımın kendi evindeki ışıklarını uğraştığını görüyorum. Gelmişsin, neden aramadın? Seni havalandırmadan alabilirdim.
kız arkadaşımın kendi evindeki ışıklarla ulaştığını görüyorum. Ya benim ırktaşak bunlar. Kız arkadaşın ışıklarla ulaşmıyor. Kalın kafalı. Eledim hemen ha. Erkek arkadaşınla. Okuyamadım. Şimdi sürprizimin ikinci kısmına geçelim. Ama önce bana kutlama at Paris Benel'in yazsın. Neyini valla soyunum buradan tullanıp penzerden aşağı. Nasıl? Belki hemen yanına gelmem daha iyi olur. Diyen görüm şahla. Bugün parti var imiş ışıklı yanan yerde. Belki hemen yanına gelmem daha yakışı olar. Dur bir saniye. Yok ne dire bu? Bay Grinch önce bana Noe ruhunu göster. Dolabında maytap vardı değil mi? Onun pencerenin önünde yak. Ne dire bu? Aka sizde de bu maytapla diye. Maytap anı ne deyir? Budu şamdı. Şam tutacağım indi sensin diyen görüm. Şuallar ne dedi? Ne dedi şuallar? Gitme. Mən nə dedim? Mən dedi ki, nəsə şam yandır dedi, dombalaş dedi. Bak, pəncərdən açsam yıxılarım ha. Deyən görüm. Deyək uşaqlar, biz gelib şamı tapacağız indi. Deyən görüm uşaqlar, gedək şam tapaq da, bu joy gelsin uşaqlar. Daha əlöy vurur da bizi tez eləyək, gözəl. Orada uyuyamadım. Üzgünüm Mark, bu gecə fazla uyuyamayacaqsın. Uyuyamayacaqsın. Yatak odasındaki dolapta mı? Yatak odasındaki dolapta. Məzələnsən, düşdüm aşağı sonra deyirsən. Dinlən də indidən. O boyda düşürtdün yekə oğlanı. Dolap uşaqla, buranı deyir yəqin dolap. Gözəl, hən buranı deyilmiş. Deyən görüm, hara soxublar bunu maytapı. Maytapı anı, maytap bilən mən, ay qız. Aha, budur. Şöhrət şəngi. I'm pretty sure if you find the sparklers, maytap deyirəm işarə fişəng yox. Deyə budur? Yox, o da deyilmiş inşallah. Deyəm budur, yox bu da deyilmiş. Görüm tapacağım maytapı. Ay, anca işarə fişəng getir burdan. Başka partladaq işarə fişəng inşallah. Yenilə az qalmış inşallah. O şey olur, tam 0-0-0 olmayıb əli fişəng atırlar. Bir dəki 2 gün, 2 gün, 3 gün keçir yeni ildən sonra atırlar. What the hell, yani nə yaşayırsınız falan. Deyəm görüm. Portada bilərik indi, neyini? Aa, deyir portad! Özümüm deyir portad. Crazy Monster Tattoo'dan 100'lü sandıq gəldi. Çox sağ Crazy Monster Tattoo. Dəstənin üçün çox sağ, bir dənə sən. Yandırdım! İşdə görüyorum, şimdi Noel ruhunu istədə biliyorum. İşdə sürprizin ikinci kısmı. Fiyat etiketini görənə qədər almaq istədiyim Fransız şarabını hatırlıyor musun? Bugün onu deneyeceğiz. Uyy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 
Noel'i bir dilde kutlayalım. Yes, yes, çalacıyorum. Yes. Get dışarılar. Get dışarılar. Bu arada sana bir hediye getirdim. Ne? Meraklı olan sen değil misin? Ağzın altında alman gerekecek. Sana ne olduğunu söylemeyeceğim. Sen için bir hediye mi? Üzgünüm, birlikte kutlayan mağazalarını yorumlamıştım. Ay da inşallah ona hediye almamışız. Gel bir diye ki ona sana hediye almamışız. Yapma sen. Hadi ama bir şey planlamamış gibi davranma. Seyahatinden önce bile kutlama için hazırlandığını biliyorum. Tahminen ağzın altındadır. Öyleyse gizli hediyeni al ve buraya. Kız oradan bildi abi. Öyle kim sağ inşallah yeni gelene hoş geldiniz. Ne kadar beklersen tüm şarabını tek başına içme ihtimalim o kadar da artar. Hediyeni al ve beni görmeye gel. Ağzın altında değil mi? Kız oradan bildi. Oha. Royce'in hediye. Nişan üzüyüz uşaqlar. Acaba evet deyəcəyim uşaqlar. Görsə acaba evet deyəcək sizə. Sizə evet deyəcək Joyce uşaqlar evlənmə təklif eləyəcək evində. Getdik. Əgər hediyə buldursan məni görməyə gəl. Abi məndən öyrədir oyunu. Lan sən hardan bilsən? Getdik uşaqlar çölə çıxmalıyıq. Çölə çıxaq. Oha. Evdən çıxdın mı? Bu havada kaybolma ihtimalin yüksək. İşığı takip et yaxşıqla. Səni bəkləyir. Lan qapı öz-özünə bağlandı oğlum. Gəl. Al ışığı söndürme sen de gördün mü? Gel uşağlar geriye oran. Yüzü o taraf uşağlar. Kaptırsın yapma yana. Ayy! O yüzü bir duman. Bismillahirrahmanirrahim uşağlar. Ayy duman gözü gözü görmüyor hep bu. Aha gelem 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 kanım. Kanım üzür istedim gözüm görmür et seri. Toz duman der yer. Ama zibir kutusu var görüm nesi var mı içinde al. Böyle açmışım hep olmuştuk hadi uşağlar. Geldim geldim aç söndür daha gözüm kör oldu yani görüm. Bismillahirrahmanirrahim. Ooo kapını açıp koyun mersin seni gıdı gıdı. Uşağlar görürsünüz. Görürsünüz uşağlar. Necə yaxşı adamlar diye kapını bağlayayım sıkarsın bak eləməz. Ay danışığımı unutdum crazy teşekkürler hediyeye göre dəstən için çok sağ ol. Danışığımı unutdum belə şey yoktu özüm ölüm. Crazy monster bu kimdir crazy monster? Tato he tato he. Toymuş. Çok sağ ol, bir denesen dəstək için çok sağ ol. Bu ne hediyedir koyu bura?
Özüm ölüm kapı bağladı. Aç lan. Aç. Hadi yani bilmem oyun başlamayayım. Bir deyən görüm. İnşallah bu arada oyunun grafikasını azaldacağım. Çünkü çok yüksəkdi. Ola bilsin oyunlarda kasma olur. Siz de akıcı izləmirsiniz. Bu biraz akıcı izləyəsiz deyə biraz azaltdım. Biraz oyunlarda kasma olur inşallah. Yani onu inşallah həll edəyərik. Geldim bura sonra. Görməs araşdırıb tapa bilərəm. Yoxsa promoya keçək. Məsələn burada işıqlıdır. Yəqin ki promoya bura girməliyik. Xanım. Joyce. Açday qapını. Ay qorxmayın FBI deyin mənə. Elə bir polis deyir. Yusuf gəlib gizləm sərdi. Valla biz illegal işlərlə məşğul olduq. Ona görə yani Joyce qorxan bildi. Bu arada mən biraz şeylə düşüyə deyəcəm. 75 gamma. Gamma qalsın. Bulanıqlıq olmasın inşallah. Bulanıqlıq olanda çor olulam mən. O belə olsa daha yaxşı olar məncə. Siz də rahat görərsiniz. Belə daha yaxşı inşallah hə? Belə daha yaxşıdır məncə. Deyin görüm nə tapıram. Yoxsa bulanıqlıq olsa daha yaxşı deyim məncə də. Ya bulanıq olanda sanki daha akıcı idi yayım. Yoxsa yox. Nə valla qalsın qalsın hələlik. Sonra baxarıq. Gözlə bir açılır. Abi açılmır. Gidə belə. İşığımız mı işığımız yoxdur. Biraz qaranlıqdır otaqlar. Aha! Joyce! Hardasan aşkım? Joyce? Where are you? Haradasan? Ne? Kar içindən batın, biraz acil et. Bekləməkdən yoruldum. Gəlmişəm, dombalaq. Zaten evin içindeyim, fakat seni burada göremiyorum. Burada küçük bir karmaşa var. Seni göremiyorum, haradasan az? Evin içindeyim ne demek? Kapıda duruyorum ve içeri girdiğini görmedim. Az ne zanarsan ha? Bekle biraz, kapıda duruyorum ve geldiğini görmedim. Abi ne olacağından korkuyorum. Bismillahirrahmanirrahim. Ne oldu lan burada? Joyce? Ay oyun çok karanlıktı. Joyce! Abi ne yiyeceğim burada? Korkuyorum. Gel sana lazım idi. Geç gidiyor inşallah evden, geç gidiyor. Neyse, ben niye buraya gider? Abi çok karanlıktı, ben necə gideyim? Ben gedirəm evden inşallah, sağ olun. Özünüzü yaxşı bakın, ehtiyatlı olun. Joyce? Bizim Joyce'di bu. Bu ne lan? Bu ne oğlum? Joyce? Joyce ben evden gel... Arkamdan çıkmaz. Vallahi korkuram inşallah. Neyim bilmirəm. Hər şey eləyəmirəm. Köməkləyin! Abi qaldıq burada. Xeyirli olsun inşallah, uduzduq oyunu, öldük. Lan fenə fişə yandırılmış. Lan bizi kemə yanmır. Joyce zarifat eləmək aygır. Sön, sön, sön. Yədi qal, yədi yan, yədi yan. Joyce! Neyini uşaqlar? Joyce, şkafdan baxaq. Bəlkə tumuşdunmuş. Bəlkə nəsə tapdıq. Bir deyik uşaqlar. Heçsin yoxdur axı. Biz niyə, bizi niyə verdi oyun bura? Ay şkaflar da açılmır özüm. Oyun kastı. Joyce? Şuna ehtiyatlı olmalıyıq. Joyce. Hər şey bugün gerçekleşecek. Mükemmel kutlamamız olacak. Yakında gelecek bu yüzden hazırlamam gerekenler. Elbise, Noel ağacı, Noel süsleri, havai fişe yüzü. O gitmemeliyiz. O zaten burada da. Bu Joyce'nin el yazısı değil. Biri beni burada bekliyordu. Joyce. Joyce. Oyun kasır. Abi kimse geldi. Özümün bir dakika gözlə. Uşaqlar ben düşüyü eləyəcəm bütün grafikanı. Belə oynamaq olmur çünkü. Kasır oyun. Honey, are you there? Ah!
Abi özümü bura gəlir. A qapını açıqdı. Ruhu fırlatsa açılacaq. Ay Allah. Bu nədir belə? Joy da sən deyilsin axı bu. Məzələnəsə mən gördüm. Mən gördüm mən. Yoxsa Krenner kimi deyir bu da. ICU deyir yalanı. Abi valla qorxuram bilmem neyəcə. Əylməz. Xanım. Valla axtarır məni. No! Reski dönür belə qışqırır ekran. Uy zizi bir dəli olaram da. Çıxaq. Dombalığa bax ya Joyce deyilə bu. Şuan necə oturmuşuq mama uşağı kimi. Nenir əbə bıçağını çıxartı cibindən. Uy əmanətini çıxartı. Gəlmir bura. Mən nə edəcəm burada qaldım. Gəl görürük qoy geçsin təmiz. Abi bilmem neyim kaldım burada mən. Bir kaydır çözün gel axı bura. Uşağı bir sola getir pramayı kaçırıq. Pramayı sağa tüpürürəm sağa. Şişt. Mən neyim? O izi bir bura bağlıdır. Ürək dərmanı satacağım deysən. Bilmirəm belə geçsə öləcəm. Bir dəqiqə uşaqlar ürəyim tutdu mənim deysən. Bilmirəm mən neyincə idim orada bilmədim axı. Ya bu kız gəlir bura qayıdır burada mən neyiniyim. Təzə inşa eləyəcək. Bismillahirrahmanirrahim Diyan. Diyan biz qaça bilərik o tərəfə. Honey, are you there? Oy zibit! Geldi. Eləmə onu. Burada çizəm. Görmədim. İnşallah görməyib uşaqlar. Ayda. Neyinizəyik bu oyun ne tutacaq? Biz çox sürətlə gəlir üstümə. Görməyib elə də görməyib məncə. Saçın roz bu dala. Ağa yenə nəzə atsan sən özümə gəl. Aleyküm salam uşaqlar. Yeni gələndə xoş gəlmişsiniz. Bura bax, yancaq bura bax uşaqlar. Yaxşı bura girəm. Uş, necə əyilir. Abi bəlkə Joyce idi bu. Onun dırnaqlar uzundur. Bura bax necə. Qoq. Valla dəli oldu məbə ayaqları. Gəlir burada deyilir, adama girir. Yeni gedir. Ürək döyüntümüzə bax. Əhməd çox sağ ol. Valla dəli oldum bayaqlar ya. Oyun bir dən gerilimdir. Biz buradan tez çıxmalıyıq. Bütün gəlir. Görmədi. Özüm ölüm görmədi bu dəfə. Oyunum kastı. Abi buradan çıxmaz. Valla deneyecek şansım uşaqlar ama inşallah çıxmaz. Keç. Abi gələcək, məncə belə keçəcək. O şey iblisə var idi belə keçirdilər. Onun kimi keçəcək. Yox abi keçmədi. Bura bağlıdır. Lan bura bağlıdır. Tamam sıxıntı yox. Uşaqlar oyunda çökmələri var. Yəni oyun biraz ağır oyundur. Ama elə bax o elə oynamadı. Oy kapı getdi uzağa deyən görüm. Joyce budur. Uydu nə qəşəngdir ola bu. Yaxşı adam seçmiş ya uşaq. Abi nə oluyor? Nə oluyor abi? Ne diyeceğim? Ana zəkə Joyce'dir. Mark, stop scaring me. Mark beni korkutmayı bırak. Buralarda olduğunu biliyorum. Devirdiğin Noel ağacını ve neden süslemeleri çıkarttın? Ya dire bu. Ben değilim Joyce. İyi dinle. Burada kilitli kaldım. Joyce burada ürkütücü şeyler oluyor. Dinle beni. Burada ürkütücü şeyler oluyor. Bekle şu an neredesin? Mark eğer hala başka birinin elindeysen oradan çıkmalısın. Ve neler olduğunu bana açıklamalısın. Vallahi bilmiyorum abi aç kapını.
Bana inanmayacaksınız Joyce. Sanırım halüsinasyon görüyorum. Koridor daha genişledi ve neler olduğunu anlayamadım. Halüsinasyon görüyorum diye. Koridor Mark, genişledi. Ne demeydi? Can... Mark yardıma... Wait. Bekle burada birisi var. Joyce bir saniye kaç cistonun altına çıkma. Özürüm orada bakmıyorlar. Halüsinasyona bahsettin. Joyce endişeleniyor. Pay içine öyle bir şey var oyunda. Ay! Ne oldu oğlum? Pissim oldu abi. Ben korkuram. Hemen böyle oyunlar oynayamıyorum. Şu an W'nin kalkır benim. Granny bundan korkudu. Zort korkudu. Abi Granny mi yandı hiç ne diye. Dehşet gerimli var. Bismillahirrahmanirrahim. Gecere bura. Aha bura değişti bura. Aha! Aha! Başladı ben şey. Ben filmim başladı uşaklar. Ne oturun bakın. Sonra başlayarak o şeyden uğraşmaya. Ben filmim diken görüm. Bu nedir? Ah! Buradır bura. Diken görün. Işık yanan nedir? Ah! Lemsken yandırmalıyıq. Oh! Özümü yandırmalıyıq. İpucu verdi ki lemsken yandır. Yandırdıq indi. Yo, neyi saçdıq deysen bilmirəm. Bak burada deyir ki lemsken yandır. Lemsken yandırdıq da neyi sonra. Sonra deyir burada nəsə elə. Şəkildə. Ah! Şəkildə nəsə var. İnşallah başımıza göydən qız düşməz. Görün burada nə var? Bismillahirrahmanirrahim. Sonra üçüncü gün nə deyəcək? Deyib ışığı yandır. Ya ışığı yandır demir de nəsə elə deyir de yani. Bitki. Bitki nə vurmalıyam? Abi deysən... Aa! Nəsə çıxdı? Kredi kartı. Nə oluyor oğlum? O nə səsiydi? Haradan gəldi o səs? Görün nə deyir başqa? Baş geçsən demir uşaqlar. Bu kapı bağlıdır, zəncirli. Yəqin ki buranı keçmək üçün şey olur ya, belə yekə makaslar olur ya, ona tapmalıyıq. Burada heç nə yoxdur, heç nə yoxdur. Tamam. Oyunda oturma var, yoxdur. Oyunda oturma deyə bir şey yoxdur. Geç sirmələri axtaraq, bakım yaxşı şeylər çıxdı içindən. Yox, çıxmırdı. Bismillah, deyəsən bura açıldı, yox, bura açılmayıb. Deyəm, işıq yandırmaq da olmur. Ya abi, belə oyun olar, heç eləmək olmur. Yəqin ki buradır uşaqlar, başqa yerimiz yoxdur çünki. Bismillah. Teşekkürler uşaqlar. Kral teşekkürler deyə qara. Yəqin ki buradan saxtaracağıq. Buradan səs gəlir. Ah! O tuhaf kapının tentiklerinden birinə sığa bilir. Buna bənzər üç kirə bulmam lazım. Aa! O şey var idi. Bildiyiz hansı? O koridor uzaqlaşdı belə. O otağa qoymaq lazımdı. Qapıya. Vallahi Vallahi xanım gəlir bura. Mən oradan bildim buradayam. Sweetie. Tatlım nerdəsin? Mən bu otaqda deyiləm. Abi əyilməsin bir dənə. Özüm önüm. Bismillah. Abi, abi nə ola bax eləmə, xahiş eləm, bax xahiş eləm, əyilmə. Görmədi inşallah mənə. Yox görmədi. Let's celebrate. Hadi birlikdə kutlayarım. Abi yer rəhd dolu tərəfə mən kutlamırsan, he? Doğru yer mənə deyir ki kutlayırsan. Bakın, Balı hardansa, elbim başçı yazmasan. Uşaqlar çıxaq da, heç nə yoxdur burada. Getdi inşallah. Uşaqlar oyunda kasmalar ola bilər, üzrü san yani. Mənim kompüterim zəifdir deyə. Kasmalar olur. Bura girməliyik. Abi bura girdi də inşallah altın vurmarıq. Abi öldük. Özüm önüm altın vurduq, öldük. Hala GG. Ay da nə olar eləmə, nə olar? Baxmayacağım. Abi çok sürətli gəlir. Valla çok sürətli gəlir. Bunu asanlaşdırmaq olunur oyunu. Çok çətin oyundu. Qorxuram. Nə olar xanım get də. Mən Joyce için gəlmişəm bura. Səs yox ifritə. Küçük. Nə olur bayaqla başı və rəng qoymuşdun. Hanı rozu idi bayaqları. Qarı oldu saçı. Cındıra. Qorxuyam, mən də qorxuyam. Abi çıxaq yenə. Vallahi qorxuram. Qaçıb qurtarmaq olmur özümüzü burdan. Görməyib elə. Özüm ölüm görməyib. Qayıtdı. Abi cındırı necə gedim ora? Bir dənə aç qapot da. İnşallah getdi, inşallah. Nola. Abi valla keçə bilmirəm o tərəfə, qorxuram. Ayda.
Aşağıdan o tarafa gitti. Abi bir de sen sözlüyün çok süratli gelir. Səhv edibler. Bu oyunu burada səhv edibler. Çok süratli gelir. Dəhşət süratli diye. Görün bir tane. Bu otaqları yoxlamağı qorxuram. Bir tane yoxlayam otaqları. Ah burada yol varmış ya. Sağ olun da özünə muayet. Aaa bu şeydi de. Deyip birini koyduk uşaqlar. 3 tane kaldı. Ne yaxşı. Görmedi. Gitti. Uşaqlar ben ne deyim girim ona. Bu otağda kilitli diye keçə bilmirik. Joyce'in çakması ne ola? Girim de otağa. Ay başıma dönüm. Abi vallahi korkuram keçəmirəm o tarafa. Uy da tipine bak ya zındırın. Oy da, ay makyaj seçti arada. Uşaq, ben kaçacağım daha onun arkasıyla. Görmedi, koy geçsin o tarafa. Koy geçsin. Buraya gelmez. Diyan görmeyi, ay da ben kaldım burada. Koy geçsin böyle. You? Ne diri bu? Bir dakika uşağla, ben ürünüm əsir, bir dakika, ben bilmem. Işığını artıraq biraz. Oyuncu sizde yaxşı görürüm, ben de yaxşı görürüm. Hani? Getdi. Bilmirəm, getdi, getmədi, bilmirəm, oradadır. Buraya getdi də. Valla başımı eğip bakıram. Girmez bura. Girmez bura. Abi oturmak olmadır oyunda. Girmez bura. Ne ola düz git. Ne ola düz git. Ne ola düz git. Koş koş koş. Azerbaycan da yadımdan çıxdı deyən görüm. Ərəb cazatı danışacağım. İndi Ərəblə cazatı gələcək. Hədiyə cazatı çıxacaklar. Qaytdı. Qaytdı lan. Aha. Aha. Tez yerə bu otağa. İndi bu otağda gözləməliyik, deyəsən. Belə deyən ağa, Allah girer içeri deyən görüm. Allah deyən görüm. Gəlir özü bölüm altı vırdıq deyəsən bilmirəm. Bismillahirrahmanirrahim, Allah mənə kömək elə, yarabbim. Bir dən buradan çıxım, özüm bir dən sola dönüm. Bu düz getim, mən sola dönüm. Sol, sağ, sol, sağ, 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 sağ. Vallahi sağa gir, sola girdim də sağ qaldı deyəsən sağdan keçməliydim, bilmirəm. Getdi, nə olar olar. Xotda maşını nə... Altın vurdum. Bak burada altın vurarlar. Bak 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 bak. Geçen yerdi hadi. Belki fişeğinden korkur. Belki yanında fişey yandırır bu dene. Kanım eleme ne olar. Kayıt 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 kayıt. Fişeğinde görmüyor. Çordu deysen. Kaydı. Kaydı. Özüm mü kaydır? Kaydır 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 kaydır. Getti dombalak. Bir ben de veririm de ne olar. Özüm benim uşağla fake attı. Ne yaxşı keçdim ha. Deyin görüm. Aha uşağla geldi bu otağa. Deməli burada ne var? Bu fişengi elimizde söndürəmirik. Deyin görüm. Bu otağa ne geldi? Ne solmalıdır bu otağda? Səs gəlir, səs gəlir. Abi birini tapdım. Qaldı biri. Gəlir bura deysən bilmirəm. Vallahi geldi. Yaxşı girdik. Əylmə, əylmə. Bu söyüş qoymuşam əylənə. We can decorate the tree. Ağda siləyə biliriz. Ə, yerə! Ooooooo! Məşləyənə bax. Yək et, hə! Abi, fake atıcı bak. Sıraz girici içəri indi. Məncə fake atıcı. Baxın indi. İnanmırsınız, baxın. Sıraz girici indi içəri. Yox, girmədi. İçimdə qaldı. Dən görüm. Bəşi, biraz gözləyək. Gəlməz. Geldi, deyən, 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 deyən uşaqlar, bak tez eləməliyik, tez eləməliyik. Arxasıcdan getməliyik, bu dala qayıtda promoyu arxasıcdan, deyən görüm. Bak səhv eləyirik, biz çox otururuq, biz çox otururuq, deyən. Səncə əyilməz, səncə bir dənə də məməşləri görsə ban yiyəcək yücə, da bəsdir. Ay, soğ olu. İnşallah tez çıxmadıq. Ha, sola dön, sola dön, sola dön. Başa dön, sola dön. Sənin mənə ağız var.
Abi vallahi karakterim çok yavaştı. Tamam. Abi hele de atırmır bura. Ben ne diyeceğim? Ben ne diyeceğim? Ah! Tırmaşmak olur bura. Lan tırmaşmak olur. Random basım düştü. Gelir. Ala ala ala. Dötümüz değdi yere diyen görüm. Yeni il geldi. Hamı sevindi. Bir de ne benden başka. Oh! Bunu taptık sıfırsa uşağla oyun bizde. Bunu taptıksa oyun bizde uşağla. Bildiği sarı atardı. O bağlı kapı var idi. Bunu götürey. De. Hem de bırak. Hım elədi. Elə bizim kapının ağzındadır. Dombalaq dünyanın başındadır belki. İndi gəlir bura. Qoy gəlsin çıxsın. Qoy gəlsin çıxsın. Qoy gəlsin geçsin uşağla. Düşəcəm arxasından sənə. Nə olar olar ki. Bismillah. Əlməz nə inşallah burada. Da burada da yoxdur yani. Bir zəhmət. Abi bir zəhmət də nə olar? Mən baxmayaq bir dənə. Abi. Eləmə nə olar baxma. Eləmə eləmə. Kaçmayı bırak. Mən zor kaçmayı bırakaram. Mən ömür boyu mücadele edeceğim. Bu Joyce de mənimdir. So. Dur da qayğa. Arxası izləm. Prama arxası izləm. Prama arxası izləm uşaqlar. Düz getdi. Sağa döndü. Sağa döndü. Düz gəyirik. Tamam mı? Heç denemedi. Mən neyi deyəm bəs? Mən neyi deyəm? Heç denemedi. Yandı yolun ortasında. Qayıdacaqdı arxaya. Yapacaq bir şeyim yox idi. Birlikdə olmalıyıq. Ay bala. Mən Joyce'ni sevirəm. Əl çək məndən. Aa, özdə sənin barmağın razmeri 41'dir. 30 şeydə 31'dir. Joyce'də. Mən üzüyəm. Bir dəqiqə bu qız çıxdı getdi deyəsən. Çıxa bilərik? Bizim üzüyümüz şu an 31 razmeridir bu dəqiqə. Bir dəqiqə, bir dəqiqə mən çıxıram burdan. İnşallah gəlməz. Vallahi çıxan kimi çıxsa qabama va. Dəli olaram da. İnşallah çıxmaz uşaqlar. Qorxmayın, qorxmayın. Yan görüm. Görüm uşaqlar bilmədim heç. Hayda biz səhv elədik. Kaş biraz arxasında gözləyib gələrdik. O deyəsən səs qazdı. Onun üçün yolun ortasından diyandı. Gözlə gözlə hələ eləyici qaqanız. Narahat olmayın uşaqlar. Narahat olmayın uşaqlar. Uşaqlar bir dənə ekran tıklayın yayımı 69K'liyə də. 69K'liyə uşaqlar bir dənə Joy deyəsin uşaqlar. Joy deyəsin. Joy deyəsin. Gəlməz. Gəlməz. Qayt getdi getdi getdi. Abi səncə sıraz dönmə sağa. Biz səhv elədik. Biz səhv elədik. Biz tələs gecikdik. Deyəsən bilmirəm. Yox hala gecikməmişik. Ay da yenə gizləncəyik bu stolun altında. Valla qorxuram bu oyundan. Getdik bu deyəsən. Abi gələrik qorxuram birdən sıra çıxar. Qorxuram uşaqla getmək istəmirəm. Gəldi gəldi tamam. Tamam qoy gəlsin uşaqla bir dəfə həll eləyəcəyəm. Bir dəfə həll eləyəcəm narahat olmayın. Bir dəfə həll eləyədik qaqanız. Narahat olmayın. Hadi Joyce, hadi. Sensin. İnşallah Joyce de yaxşıdır. Biz siz niyə? Çünki Joyce de deyir ki, zəng elədi məndə ki, burada qəribə hadisələr baş verir. 100% onda oğlandı məndəki qızdır. Nova doldola verir. Michael Jackson elə bir. Gən gözlə. Biz uşaqlar, bizdədir, bizdədir, bizdədir bu oyun. Bu oyun bizdədir, narahat olmayın. Yeni iyi gəl. Qoy getsin, qoy getsin. Özümün riskə baxayım. Dönsə var, altın vırdıq. Oy zibil nə qəşəng. Bu otağa gələ bilərik? Nola görmə, nola görmə burda, nola oturmaq da olmur oyunda. Nola görmə, aaa getdi, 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 getdi. Ay. Bir dəqiqə, bir dəqiqə uşaqlar, biz yapacaq, biz yapacaq həmin otaq. So, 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 so. Oyun bizdə. Oyun bizdə uşaqlar. Asan, asan. So, çox asandır. Görürsünüz uşaqlar. Yəni oyunda çətin bir şey yoxdur. Easy-dir. 2-2. 2-2 uşaqlar. 2-2. Açılır. Yox. Bu televizoru da söndürün də da. Deyə bunun üçün. Mən buradan deyirdim. İnşallah burada. Ay, bura nədir? Ah! Christmas! Vallahi Christmas. Bunu da ver. Mən getdim. Özünüzə yaxşı olun. Baxın, mən getdim. Diqqətli olun. Salamat qalın. Öpdüm sizi. Canı öpdüm də səni oradan. Görüşərik. Nömrəmi buraxıram bura. Stonsuna buraxmışam nömrəmi. Götürüb yazarsan arada. Görüşməyəcək amma yazarsan. Uza. Yaxşı. Uşaqlar hələ tez idi. Deyəsən tez idi. Tez vidalaşdım. Bismillahirrahmanirrahim. Abi çox qaranlıqdır axı. Abi karanlığa bak bir dənə. Bir dənə karanlığa bakın.
Bismillah olacaq olacaq özümə qoxu. Ay hər qoxduza öskürəm. Bu nə lan? Bu oyuncaqlar Joycenin evindəki Noel ağacından. Abi Joycenin evindəki əşyalar burada nə gəzir? O lanət qadın bir ağacı süsləmək ilə ilgili bir şeylər söyləmişdi. Bunu yaparsam bəlkə diqqəti dağılır və daha fazla girə bilərəm. Oo! Diqqətini dağıtmaq üçün. İnşallah qaydanda bir şey olmaz. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Uşaqlar Noel ağacını süsləmək üçün bunu götürdük. Yolkaya qoyduq insanın. Nə oldu lan? Bağlandı bura. Tamam. Deməli yolumuz buradır. İnşallah qabağımıza. Oh, ora gəldik. Oy, oradan bura keçirik. Buradan ora keç. İnşallah qabağımızdan çıxmaz bir dənə. Qorxmayın inşallah. Qorxmayın, qorxmayın. Burası biraz qorxulu ola bilər. Yox, abi, heç nə olmadı deyəsən. Yox, heç nə olmadı. Ya buradan da o tərəfə çıxmaz böyük ehtimal. Mahniyə baxıyor. Adam quruza sallayıb promoy. Yeni il gəldi. O mahnını qoyun da la. Tamam, sirmələr bağlı. Bax, bu otağın qapısı niyə aralıdır? Sizcə niyə? Təbii ki, jump scare çıxacaq uşaqlar. Bildim abi. Bu nədir? Bismillah, bismillah. Vallahi hiss eləyirdim. Özüm ölüm hiss eləyirdim, amma dedim ki, birdən çıxmalı. Yer yatdı o tərəfə. Əhsəblərimi pozur. Yan. Aha, bu tərəf. Sağ sol, sağ sol. Getdi belə yey. Halım var, bir də uğraq şeylə. Aç, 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 aç. Bağla, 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 bağla. Demə, yolkan süs... Aha, süslülük yolkanı. Ayda, deyirsən özümüz bir-bir süsləməyəcəyik. Oyun promoyu süslədi. Dombala aşağı burada olar uşaqlar. Uşaqlar ekran tıklamamı unutmayın, 200 kaliyyə bir dünyayımı. Aha, zək gəlir, Joy. Joy, aşkım! Mark, I think I'm Mark, listening sanırım too. Ben halüyasyon görüyorum. Sen de pencerede like birini gördüm. Bir kadın şey. Görür gibi oldum. Evet gördüğümü düşünüyorum. I'm just seeing things. Can can Joyce. Yeah. Ben kadınla uğraşırım. Sen görmüşsen sadece. Dombal ben dombal. Neyse inşallah. Joyce gitmen gerek derhal. Bir yere saklan ve polisi ara. Joyce gitmen gerek derhal inşallah. Yoksa bence göndermeyi bu havada. Bence tutup onu. Bence bir yere saklan ve polisi ara. Məncə bir polis arayaq uşaqlar, çünki polis gəlsin, bir dənə baxsın vəziyyətən. Burada nə olduğunu anlamam gerək. Bu yüzdən lütfən bana nələ olduğunu anlat. Abi, vaxtımız yoxdur. Bu dəqiqə mənə pis-pis şeylər eləyirlər. Sonra başa salaram. Hər şey bir kabus kimi geliyor, ev dəyişiyor. Delimiş bir qadın beni ağrıyor. Delimiş deyəndə biraz azmış qoydu, da mənə. Sanırım az öncə Noel süslərini buldum. Onları buraya getirmiş olmalı. Hansındır evdə? Yox şalaba, məncə Joycenin qorxuzmayaq. Gəl deyək ki, sanırım az öncə Noel süsləri buldun. Onları buraya gətirmiş olmalı. Gəl bunu yazaq şalaba. Joycen qorxuzmayaq. Təbii ki, eşyalarım yanlışlıqla başqa bir evində buldun. Evet, Mark, evet. You Mark, sizə bu qədər aptal olmayım. Bəli, sən az. Xəstəsən sən. You said I need to hide. Tamam, saxlamam gərəkdiyini söylədim, bunu yapacağam. Şimdi isə birini duyuyorum. Ayda, Joycen getmiş ala. Joycen öldürəcəklər. Mən sizə deyirəm uşaqlar, Joyce öləcək. Joyce axırda asacaqlar. Tamam. Nə qaldı? Bu otaq qaranlıqdır, qorxuram otaqdan. Görün burada heç nə yoxdur. Tamam uşaqlar. Nə sirmələrə baxın. Aha, bu fişəngi ver. Heç nə yoxdur. Tamam abi, burada bir şey yoxdur. Gəl gedən bir otağa baxaq. Bismillahirrahmanirrahim. Allahım, bir dən burdan heç nə çıxmasın. Nəsə çıxan. Qız! Vallahi görürəm oradan. Özüm ölümdən qız görürəm uşaqlar. Siz görmürsünüz, telefonda baxırsınız çünki. Mən eyniyim gedim üstünə. Ya yaxınlaşır bura, yoxsa mənə gəlir. Yox, dayanıb ayaq üstə. Uşaqlar, valla qız var. Gedirəm üstünə, nə olar olar uşaqlar. Jump scare isə qorxmayaq. Abi, işığımı söndü. Bax, qız. Bax, səni sevirəm, çox gözəl xanımsınız. Amma mənim dostum var, istəsən sizi ona ayarlaya bilərəm. Amma mənim sevgilim... Biz artıq ona 18 ildir, o 69 ildir bir sevgiliyik. Zəhmət olmasa, mənə burax, çıxın gedim. Pəncərdən tullamaq olmur, yox. Joyce, çakma Joyce, xahiş elə, məni burax, çakma Joyce, sən də çakma Joyce edir, sən çakma Joyce edirmək istəmərəm, QAÇ! Ay Allah, bu nədir? Ah! Abi, bu nədir? Honey, it's beautiful. Tatlım, bir yeri kalayım. Don't go anywhere. I will get you. Gerekeceğim kaybolma. Buradayım narahat. Ay Allah. Buradayım narahat olma. Bu ne dombal tesis? Buradayım. Ay Allah.
geçirdi. Yol kan yandayım sen gözlerim. Bura girmeyeceğim. Zır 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 özümünüm zır geçti. Abi penceren kıran biri. Hayda. Kömeğliğin. Ah bildim. Kömeğliğin burada kar adam var. Ne gelmeliydiler. Bak televizyon. Aleyküm selam şalar. Bismillahirrahmanirrahim. Bura girdiye Joyce'yi. Ala buradan çıkacağı takmadan. Takma Joyce'yi. Sen görürüm bunu vermene. Bombadı bala nedir bu? Elbim granit duş al atacağım üstüne. Joyce başıma dönerim. Valla bilmem hareket etmeye lazımdı. Kalmışam otağda bütün otağları gezirem. Ev evde ruh aktarım. Yok şala hiç ne yoktu. Özüm ölmüş ne yoktu. Oy Allah korktum ha evde ne bile sesler gelir. Sakin olun korktum. Böyle sesler geldi evden korktum. Bismillahirrahmanirrahim. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden dur Resulullah. Joyce bil... Yolkanın yanındayım! İnşallah işte. Buradan çıkmaz da zaten. Abi 100% burada diye. Özüm önümde 100%. Işık yandıraq. Aha zek geldi. Diyan! Ay telefon ne oldu bala bulanıktı. Mark! O kadın burada hayır! Dokunma bana pis lanet! Sanım ki sen Joyce! Joyce! Abi Joyce ne okuruyorlar? Ay Allah! Uşaklar, bir daha geldi Joyce'ye Ah, uyuyuk hala. Sen görürüm, o gitti. Gitti. Mark, these aren't hallucinations. Mark, bunlar halüsinasyon değil. O insan değil. I'm fine. İyiyim, dediğin gibi saklanıyorum. O beni bulmadan önce hazırlamak için zamanım vardı. Oh, ben ona olay şey bıraktım. Bu yüzden beni korkuttu sanırım. Alfa aç aşağıla. Ben parlak ışıklardan hoşlanmıyor. Ne? Beze bir şey bulmaya çalış. Umarım bu sana yardımcı olur. Parlak bir şey. Onu tanıyor musun? Sana geleceğimi nereden biliyordu? Anladım. Parlakça yanan bir şey bulmalıyım. Joyce dikkatli ol. Hayatta kalmaya odaklanmalısın. Hayatta kalmaya odaklanmalısın. Okay. Özümü umursamıyorum. Joyce daha önemli. Aslında ama. Hani bu parlak şey? Gelir gelir. Mezelenmeyin. Arkamdadır. Yok şu Allah'a hedefim yoktu. Saklamaya devam et ve ses çıkarmamaya çalış. Bir ev feneri ve... Yok şu Allah. Koy ses feneri... Okay. Koy şey olsun. Ses çıkarma sana. Ses ve çıkarma. Özmen gir. Harici sen gir. Polisi aramaya çalıştım ama bu havada buraya vaktinde geleceklerini düşünmüyorum. Bir şey daha. Lütfen güvende kal. Sen benimle göre narahat olma. Ben ömür boyu güvendeyim sen güvendiğin olduğun vakta. Seni seviyorum. Ben de seni. Gel. Telestim. Bir dakika. Telefonda yakala. Bir dakika. Uşaklar biraz oyun odaklama lazımdı. Cidden yani oyun çok korkulu. Parlak şey tapsak uşaklar onun üstüne gelecek. Ay Allah. Bütün yöneltti bizim üstümüze. Bismillah. Burada divar imiş. Hemen de evimde var burada. Bak buradayım bilirim. Gelmişim yolkanın bazı eşyalarını tapıp. Ne olur el seç benden. Ben yakışı oğlanım. Mem hürmet. Ay buradan çıkacak. Bismillahirrahmanirrahim. İnşallah buradan çıkmaz. Gözel hanım, hardasız geçen hanım. Uşaklar fişen takmağı çalışıram ki bu parlak şeyler onu çekir özüne. Amazing, bu necə ola bilər? Oturmaq olmur axı oyunda, mən necəyəm? Aa, olurmuş. Bismillahirrahmanirrahim. Abi başını çıxardı burdan hə. Outlast kimi də hə. Outlast kimi də. Uşaklar qorxmayın, qorxmayın. Korkmayın. Tipine bak hala. Ne gördü bu indi? Kayt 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 kayt! Gördünüz ki beni. Abi valla havalandırmada gezdir be ancaaaak. Ne ola
nömrəmi bırak. İşim var, işə getməliyəm. İşdən atacaqlar məni. Aylıq 2000 manat pul qazanıram. İşdən atacaqlar məni, sonra işsiz qalacaq. Sonra ayrılacağam səndən sonra və uşağımız olmayacaq. Uşaqlar qoy yalandan ona məcralardan aşağıya bəlkə inanlar. Ay, bu havalandırmalardan uzaq. Getdi, getdi, getdi. Getdi, getdi uşaq. Nəsə eləməliyik, nəsə eləməliyik. Vallahi vaxtımız yoxdur uşaq. Nəsə eləməliyik. Nəsə, nəsə. İşıqları təsiz yandırmalıyıq. İşıq tez sönür. Abi, biz nə axtarırıq? Heç özümüzə... Buradadır. Nə ola, botağa gəlmə. Aha, getdi. Getdi, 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 getdi. Xanım qız. Nolar? Nolar yox! Yox! Aşırı anla... Aşkım, bak mən səni çox sevirəm. Həqiqətən, bak xətrim mənə... Xətrim mənə əzizdir, bak cidden. Hay Allah! Nolar, xahiş edirəm, eləmə bak. Biz bir səhv bir... Cındır qız, cındır. Uşaqlar, üzdürün sayın, əsəbləşdim biraz. Ay, əsəbləşdim valla. Şərəfsiz qapı bağlı idi ya. Valla elə bildim qapı açıldı. Açdım ora. Diyan, harada getmək lazım idi? Əsəblərim pozuldu. Uşaq, dablerim qalxsa mən öləcəm ha uşaqlar burada bir gün. Bu nədir? Aa, bura açmaq lazımdır. Necə? Necə? Elə bu gecə. Diyan görüm uşaqlar. Biz bura gəldik indi, hə? Yoxsa? Yox, biz buradan keçməliyik yoxsa yox? Hə, buradan gəlmişik də. Biz burada qorxuzdur. Şərəfsiz. İndi biz burada... Narahat olmuş uşaqlar. Oyun bizdədir. Oyunu bizə buraxın. Mən bu qızı... Bu gün həll eləyəcəm. Narahat... Ay səni. O havalandırmadan girir, buradan çıxır, özüm ölüm. Dəhşətdir bu. Xəstədir bu, hə, başa çatmır bunu. Özüm ölüm, bu doktora yoxlatırsın özünü. Başa çatmır, qriciyası var deyəsən. Babasız adı çıxı var bunu deyəsən. Getdi uşaqlar, yapacaq bir şey yox, yapacaq bir şey yox. Gəldi, gəldi. Biz bunu qorxuzmalıyıq uşaqlar deyəsən, fake atmalıyıq, bilmirəm ama. Bu çünki buradan çıxmır, bizi... Bak, göy... Göy şınır bura gedir. Yəqin ki, burada açmaq olur. Uşaq, oyunu çözdüm, oyunu çözdüm. Biz qırmızı işığa getməliyik, o göy işığa getməliyik. Birinci göy işığa gedək, gör buradadır. Qoy göyü həll eləyək, sonra qırmızıya gedərik, yaxşı. Bak, aa! Sənin mən... Neynəmsən, burada kim öldüm sən məndən əvvəl? Bu nədir? Dədəsinin şəkili var üstündə deyirsən. Qızın dədəsinin şəkili var üstündə. Aha! Valla bura gəldi deyirsən. Bura gəldi deyirsən, özüm önüm bura gəldi deyirsən uşaqlar, bilmirəm. Qoca gəldi. Yaxşı gizləndik. Yaxşı gizləndik. O belə ses çıxardı. O promo gəldi bura. Tombalı dırnaqlarına baxın. Gör nə hara kimi uzadıb. Polisdəki laqlamayıb ha. Nasa mankin şey eləməyib. Dırnaqla pul verməyib. Deyib. Neyib uşaqlar? Promo adam öldürüb qanadır. Rənglənən dırnaq avtomatik. Bu burdan qayıdır. Ayda hara getdin? Ay qız, hala gəlsən, dala qayıt da. Abi getdi, özümüm dala... Ay qayıdır. Özümüm qay... Eləmə. Eləmə, nə olur, oturmaq yoxdur bu oyunda. Belə qutma olsaydım, bunun qutusundan bana biraz sıxışdırmış mıyız? Baxma, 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 baxma. Baxma, səni də görməyəcək. Biz nə fənər yandırdıq, söndür. Aşkım, səni sevirəm mən. Heyf, heyf, çox heyf. Cidden, sənə baxan yoxdur, heyf. La, işıq niyə sönür? Yandırıram, sönür. Uşaqlar, qırmızı nə yandırdıq, oyun bizdə. Oyun bizdə uşaqlar, oyun bizdə. Ya, asan oyun deyə uşaqlar. Bu fişəngi götürürəm mən. Lan, dəlidir bu. Abi, bu qaydacaq arxaya, 100% qaydacaq. Xanım, bax, xayiş eləm, o sən saçıvı qısaldım, balaca eləyim. Yəni, xayiş eləm, mənə əl vurma. Bilməmə daha nə deyim uşaqlar, o 41... Yox, 31 azmenli üzüyü sənə 41 azmenli olaraq taxım. Da bəsdir də, sən başa dönüm, eləmədən bunu da. Təkcə mən yox, bu yayımdakı 678 nəfər səni. Ey, çaşdım uşaqlar. Bir dəqiqə, uşaqlar, mən oyunu odaqlanmalıyam, həqiqətən, cidden. Mən üçün beynim yanıb. Mən bura girsəm, çıxması razı. Valla, çıxsa qorxacam, dəli olacam. Bu qaydar da inşallah arxaya uşaqlar. Bir dənə gözləyə qayıtsın, 10 saniyə gözləyə, 10. 9, ya ürəyimdə sayıram, narahat olmayın. Deyəkə, deyəkə. Getdim, dombalağı aşırdıram, Aha, yol uzun imiş. Gəlmir. Aa, aa.
Hanım kız. Aha! Tahtelalülü. Oh. Lan başıma pavak saldım. Çıkart lan bunu. Lan bu ne? Ha, çıkarttım başımdan, tamam. Gelir. Botağa girmez. Sön. Aşkım. Sen yerim, can. En doğrucu aşkım sensen, yaxşı. Xətirə dəyməsin deyə deyirəm. Fişəngi ver. Krantı açacaqdım, heç bilməm nə işarəyə krantı açacaqdım. Gedək uşaqlar. Bu uzun, uzun oldu la bura. Özümüm qayıtmağımız var elə burdan. Niyə yol belə uzat? O nə idi qız? Nəsə eləməliyik? Ay! Uşaqlar tok. Bu neydi? Abi gəlir, özüm ölüm gəlir. Aşkım bax sən quzu kəsərəm, nə ola çıx get bu evdən, xahiş edirəm. Gəlmə. Əyilmə, nə ola qov. Yox. Ayda, öldürdü bizi. Ay, özür dilerim, oyun davamıdır. Ay, da tuttu bizi uşaqlar axı. Nihayet hazırlamam gerek. Aşkım sen git hazırlan. Mən şalvarımı çıxarıb yani. Gəl göz uşaqlar, ben her şeyi hazırlamışam əvvəlcədən. Her şey yerində. Qaçdıq. Tüpür də bana. Kıs. Arxaya baxmaq yox. Öldüm. Hadi yapacaq. Gəlmir. Tez. Hele buradan çıkma. Tez. Uşaqlar kırmızı şunları takip etməliyik. Hadi. Yaptım mali bu şey. Sen kişi adamsan. Canavarsan sen. Humarit brat. Davay ete xaraşo pajalusta. Açıl susam açıl. Verin bunu. Aha. Oy Allah. Elbisek zındır. Elbisek. O elbisek sen sok. Bak o kırarım kolunu bak. Bu anahtar süslemiş kapıyı açmana yardım edecek. Bildim hansıdır. Yol kalı otaq. Diyap. Uşaqlar tez. Bildiği zaz otaqdır. O yol kalı var. Yani görmürüm. Göz gözü görmüyor. Repus. Takipteler ses etme sus. Gelmir. Tamam. Hadi. Atın. Bismillahirrahmanirrahim. Eşhedən la ilahe illallah. Ay Allah. Eşhedən la Muhammedem dur Resulullah. Bu nedir? Bu nedir verdi bize? Bu kutu hava fişek. Budur. Bu parlak eşyadır. Parlak ışıqdan gerçekten korkuyorsa kesinlikle işe yarayacaktır. Belki de tuzak kurabilirim. Sadece dikkatini dağıtacak bir şey bulmalıyım. Yüzüğümü nereye sakladı? Şerefsiz seni. Seni tutaram. Burada kapı açıldı uşaqlar. Abi eləmədə bu oyunda. O eləmədə ay oyunda. Qorxuram axı. Aha! Joy desən sən. Aç görüm. Mark orada mısın? Buradayım canım. Haradasan sən? Ben iyiyim ya sən. Lütfen daha sessiz konuş. O yakınlarda bir yerde. Ben iyiyim ya sən. Qoy uşaqlar qızı qırmayaq. Deyim ki iyiyəm. Tavan arasında eski bir dolaba saklandım. Yanımda yürürken onu duydum. Yaxşı eləməsən. Aha sonra... Senin adını mırıldanıyordu. Emin 100% bu kız diye. Peki ya sen, özümə bomba kimiyəm. Herhangi bir havadəsin var mı? Təzihən iyi olacak şekilde. Söylediğin gibi havai fişekleri buldun. Sana olan hediyemi o aldı. Yox bu hediyen demeyim inşallah çünkü hediye sirk alsın. Belki axırda sürpriz eləyərik. Söylediğin gibi bir havai fişek buldum deyim. That's good. Now we have a chance. Bu iyi. Şimdi bir şansımız var. Bunu yapabiliriz. Polisi aradım. Şu anda senin nerede olduğunu bilmiyorum. Bu yüzden onlara kendi adresimi verdim. Seni görebilecekleri bir pencere bul. Yaxşı. İkinci kata çıkmaya çalış. Baş üstə kızım. Kızım ne de aşkım. Sen quzu kəsərəm mən. Sen ne deyirsənsə odur özüm ölüm. Ne deyirsənsə odur. Hə dedin odur. Yox dedin odur. Dombalı aşırsan aşıcıyam. Uşaqlar gel sirmələri falan baxaq. Birden nəsə taparıq. Önemli bir şey olar birden. Yani önemli bir şey çıxmır ancaq fişəyin çıxır. Ama yani baxaq da.
Deməli uşaqlar bu otağı necə açaq? Bu düymə də işləmir. Yaxşı, bura necə girəcəyik? Bura girmək olmur. Qayıtmalıyıq da yəqin ki arxaya. Aa, halüsinasiyalardan bəlkə çıxmışıq biz bu şey. Bir dəqiqə. Hə, 100% halüsinasiyalardan çıxmışıq. Qaranlıq otaq deyil bura. Yox, qaranlıq otağı deyəsən. Biz ora getməliyik bəs. Leviyen çıxartmalıyıq. Leviye. Leviyen tapmalıyıq uşaqlar deyəsən, elə deyirlər. Çatda. Bilmirəm, oyunu oynayan var yoxsa yoxdur. Amma deyirsiniz Leviyen tap. Gəl araşdıraq uşaqlar, görüm Leviyen hara qoyublar. Ordaydı. Bir dən baxın uşaqlar, hardaydı. Deyirsiniz, buradadır, amma yoxdur, mən tapamıram. Hələ qapının ağzında, yoxdur axı. Dolaba var ikinci şeyə. Baxın. Aa, gördüm uşaqlar. Ay, sağ olun, çox ağır. Onu durdura biləcəyini sanmıyorum. Bunun için daha güclü bir şeye ihtiyacım var. Fakat ev asansörünü kaplayan tahtaların çıkarılmasına yardımcı olacaqdır. Senin ağzıma mən tüpürüm. Uşaqlar, üzürü sayın. Ya, korkanda, ya, bilmem ne deyim. Ya abi, şkafın altında çıkmazsan da ne olar ki yani bir zahmet. Mən indi buraya girerim ama. Mən tombalı aşırtmaz burada. Tüş diri. Ay, yaxşı. Bizim ola göneye qoxdu mi? Abi biz buraya necə sıxışdıq oğlum? 5 yaşlı uşağı buraya girə bilməz. Necə əyilmişiksə? Abi qoxdum, qox. Oyun çox qorxuldu uşaqlar. Görürsünüz, sizə gözəl oyun tapmışam uşaqlar. Qorxmaq istəyirsiniz, oturun izləyin də. Oturun izləyin də. O şey var, 129-a satan bir tane şey var. Manata satan bir şey var. Gəl al da, al. Baxın da uşaqlar, baxın. Sizin yükləmişəm bu oyunu. Özüm üçün işləməmişəm. Mən dəliz adam durduğu yerdə özümü qorxuzum. Polis gəlir. Vallahi polis gəlir. Mən çıxıram evdən özünüzə. Ay, qıfıl. Qıfıl salıblar. İndi duraq açaraq daraq, yaxşı? Çox gözəl, çox gözəl, nə gözəl. Bir dənə bu qalmışdı. Məmməd ağa, pomidor isən? Buradayam, ay hara getdi bu? Joyce yığırdı, Joyce evdə gəlirlər deyəsən. Bunu duyuyor musun? Sanırım polis gəldi. Hə, aşkım, polis gəldi, gördüm. Buradayım. Buraya gəlin. Pencərenin yakında bir şeyler yakmaya çalış. Böylece belki sen fark ederler. Yandırmışam da. Buradayım polis emirler. Diyan. İnşallah böyle bir şey var burada. Fişen patlatmalıyıq. I see the light in a nearby house. Is that you? Mənəm. Abi, mənə gördülər. Seni fark ettiklerini sanmıyorum. Polisin seni görebilmesi için daha görünür bir başka pencere bulmalısın. Abi, iki tane pencere var. Tamam, uşaqlar. Oyun deyicek qorx. Biraz da qorx. Oyun deyicek biraz da qorx. Özüm ölüm, qorxarıq. Özüm ölüm, qorxarıq. Problem yoxdur. Tək bir dənə buradan çıxaq gedim Joyce'nin yanına. Polisə gəldi. Abi, polisə burada düşdü. Özümə evim... Diyan! Polisə öldü! Abi, polisə gidi! Abi tüklərim ürpəşdi uşaqlar. Polislər. Did you see that? Bunu gördün, görənmədim xanım. Hepsi öldü. We'll never get out. Asla dışarı çıxamayacağız. Lanet olsun, kadın ikimiz içine gələcək. Kəndinə gəl, panik yamanın artık bir faydası olmayacaq. Joyce iyi olacaq. Bunun üstəsindən gələ biliriz uşaqlar. Bir dənə panik atağa düşdüm uşaqlar, bir dənə gözləyin. Kəndinə gəl, panik yapmanın artıq bir faydası olmayacaq. Joyce iyi olacaq. Bunun üstəsindən gələ biliriz. Yox, bu sözü deməyəcəm, çünki bu motivasiyadır. Kəndinə gəl, panik yapmanın artıq bir faydası olmayacaq. Artıq bir müharibədir. Ne anlam var ki, silahlı adamları yavru kedizik gibi savundu. Ve sen gelmiş bana panik yapma diyorsun. Yox, yox, narahat olma, qorxma, bizdə də bu iş. Tamam, deneyeceğim. Denemə, elə. Elə, denəməməlisən, eləməlisən, paylojinandı. Onun için bir şeyler mırıldandığını duydum. Bunun yardımı olur mu bilmiyorum. Aha, dinən. Ama sonunda aldığı hediye hakkında bir şeyler söyledi. Ve ayrıca bir şey daha, ben hamileyim, belə deyim. Polislerde birinin senin binanın, aha, pəncərəsini aşağı attığını gördüm. Ah, lan polis var uzaqda, siz görürsünüz uşaqlar. Polisi pəncərəyi keçirdiler. Onu tap diye üstünde belki silah vardır. Ya Allah, inşallah uşaqlar bizi tutup burada. Polisin yanına koymazlar inşallah. Sənə tapanca verəcək inşallah. Bismillahirrahmanirrahim. İşıq yandıraq uşaqlar. Buraya yəqin asılmayacaq. Çox bəlli idi. Xanım qız bax, xahiş edirəm, bırax mən gedim. Valla, mənim gələcəyim var, mənim işim gücüm var. Nə ola, bırax məni gedim işləyim.
Mən gələcəyi fikirləşirəm. Nə olar, eləmə. At, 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 at. Uff. Kompüter söndü. Kompüterim söndü uşaqlar. Kompüterim söndü. Yandı, yandı, yandı. Qızdırmam düşdü uşaqları, özüm önüm. Öləcəm yəni deyə. Uşaqlar, bax, valla bu qədər qorxu oyun oynayırıq uşaqlar. Bax, valla uşaqlar, bax, 700 nəfəri. Bir dənə ekran tıklayaq, yayımı 300 kaliyə edək, olmasa başım ağrıdır, valla, çox qorxuram. Uşaqlar, bir dənə ərviz yorurum, mən bütün beynimi yoruram bunun üçün. Mən bütün beynimi yoruram, valla, ücə dəli olacam uşaqlar, birazdan gizləyəcəm belə, gizli danışacağım. Evin pəncərəsini yönətilmiş. Aaa! Buradan bizə baxırmış, işığı yandırıb söndürür yer buradır. How are you? Mark, nasılsın? Öyləm, xanım. Aşkım, öyləm. Aşkım, vəziyyətim pisdir. Özüm ön pisdir. Ekranda tıklayan yoxdur, Joyce. Bir teleskop vurdum. Benim evime doğru yönəlmiş. Onun oluşturduğu notları vurdum. Benim planımla ilgililer. Tamam, məntiqli davranar. What do you mean? Notlarımın nə demək istiyorsun? Bizi gözetliyordu. Beni gözetliyordu. Doğrunu deyək, beni gözetliyordu. Ben de öyle düşünmüştüm. Bunca zaman benimle değil, seninle ilgilenirdi. Ben onu halledeceğim aşkım, narahat olma. Ben onu göydən asacağım. Narahat olma. O neydi lan? O oradan çıktı üstünüze geldi lan. Mark. Mark söylesene, bu kadını tanıyor musun? Abi, hardan tanıyor? Hem mektepli əskəri yoldaşım olub, giz diye. Aa, zarafa teyma de bu ya. Hardan tanış olmuşuq biz. Xəstə deyib, o jumpscare atır mən 2 dəqiqədən bir, deyir ki, uşaqlıqdan tanışıq. Hə, yaxşı. Hayır, onunla daha hiç görmədim. Biz eskiden görüşmüşdük. Nə danışır abi? Doğruyu söyləyəndə biz eski... Lan biz eskiden görüşmüşük. Lan ifritə... İfritə nə əvvələ görüşmüşük lan? Allah, pusum Allah. Opel, teşekkürlər hədiyə görə. Dəstənin üçün çox sağ ol. Opel, qorxuzma bir dən bizi. Qoy oyunumuzu oynayaq. Uşaqlar, biz mən doğruyu söyləyəcəm. Mən ömür boyu doğruyu söyləyən adamam. Uşaqlar, biz heç vaxt yalan danışmayacağıq. Sonuna kimi düz gedəcəyik uşaqlar. Mark, why are you lying to me? Mark, nədən bana yalan söylüyorsun? I feel like you're hiding something. Altın vurdu uşaqlar. Bir şeylər saklıyormuşsun gibi hissediyorum. Peki, bunun hakkında konuşmak istiyormasan, konuşmak zorunda değilsin. Tamam, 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 tamam. Uşaqlar, uşaqlar, tamam. Ah, hasar tapdım. Kordonun kapısını atabilir. Umarım beni sınırlar. Hediye qoxmadım. Xanıma qoxdum. Opel, təşəkkürlər hediye gördü. Sənin üçün çox sağ ol. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Adam buradan çıxdı. Özüm öm gördüm. Mən buradan çıxmadım. Ay Allah, bari qoxuram. Gələmiyim da. Rəsul, çox sağ ol, Rəsul. Sənin üçün çox sağ ol, Rəsul. Qorxuzmayın da məni. Xanım, bax, xayiş elə, mən deyim, nə olar, həyatım, 31 ildir sevginim var mənim, nə olar, mənlə nə çək, bilirəm, uş əskəri yoldaşım olmuşam. Amma nə olar, eləmə, bu qapıdan çıxmaz. Yoxlayaq abi. Aha, buranı açarıyım uşaqlar. Bismillahirrahmanirrahim. Deməli, aha. Yox, uşaqlar, burada işin yoxdur, burada işin yoxdur. You cheated on me! How is she better than me? Well, look! Abi! Aleyküm salam, yeni gələnə xoş gəlmişsiniz. Deyə gör. Bura girməz. Abi, gəlinini giyinib, gördünüz? Özüm önüm ağ gəlinini giyinib. Bəğla paltarı qaraydı. Abi qorxuzmayın, başlayacağım, kim idi o? Smile Play, sən də, sən də. Smile Play, çox sağ hediyə görə, dəstənin üçün çox sağ ol. Abi bir dənə ola, qorxuzmayın, mən bir dənə bu oyunu bitirim, sonra nə qədər istəyirsiniz atarsınız. Çox sağ ol, diviz dolu olsun uşaqlar. Getdi? Gedir, gedir, gedir. Dönməz. Döndü, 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 eləmə onu. Abi, döndü bu, nəyim? Gələcək təzdən bura. Ha, dondu oyunum. Ay! Gəlin, necəyib uşaqlar? Üç evləndirəcəyib bizi buradayı. Özüm öm, nişanlanacaq burada evlənəcəyib deyəsəm bundan.
özümün becəsi bununla evlənəcək. Üçə gəlinliyini də giyinib, bir dən qaldı üzü verməyimiz. Xın ayaqda da olacaq burada, inansınız. Vallahi gəlinir. Ay, yaraşmayıb sən, get çıxar, haradan almışsan, ha? Zaradan zatdan almışsan, get çıxar. Diyam, diyam, uşaqlar, qoy keçsin buradan. Qoy arxaya qayıtsın, tüpürəcəm dabana. Özümüm, qoy keçsin, tüpürəcəm dabana. Deyən görüm, deyən görüm. Bu nə səsdir ola? Gəlir, gəlir, gəlir. Qoy keçsin, qoy keçsin. Özümün. Aşkım, aşkım. Sən mən çox. Ay Allah, elə bildim gördü. Gəlməz, gəlməz. Gecikmədik. İnşallah gecikmədik. Səhvən işığı yandırdım. Qapım bağla. Oh. Dustaq yoldaşım. Smile play, təşəkkürlər deyə görə. Tamam. Gəlməz, gəlməz, qələt edir. Başına başına qoyaram. Buradan çıxar ama, buradan çıxar. Bismillahirrahmanirrahim. Abi, valla əlim bu deyək elə sır, yani inanmırsınız mənə, yani ev yox. Buradadır. Dönməz. Dönməz, dönməz. Mən nə edəcəm? Getmə ki. Xanım, gəl isə yaxınlaşın iminlə. Abi, valla əsəbidir bu. Mən nə edəcəm uşaqlar burada? Bir də mənə kömək eləyin də. Nəyimə sağmalıyam burdan? Abi, gizləmə... Ah! Qızı bura çəkib... Dustaq yoldaşım. Rəsul, təşəkkürlər deyə görə. Qızı bura çəkib, buradan tullamalıyam. Smile play, təşəkkürlər hədiyə görə. Oy! Təşəkkürlər Smile play. Atma valla, qorxusursan həm məni, həm də lazım deyir. Çox rəsvad eləməyim uşaqlar. Çox sağ olun valla. Civiz dolu olsun ürəksən. Çox sağ ol. Bir dənə uşaqlar. Bu arada uşaqlar, Qalbadar qorxusursunuz, qorxmuram. Lazım deyil uşaqlar, çox sən atmayın, valla atmayın. Bir də oyunu bitirim, sonra atarsınız nə qədər istəsəz. Smile play uşaqlar, yayımcıda girib olan dəstək ola bilərsiniz. Maraqlı yayımlar var uşaqlar. Bismillahirrahmanirrahim. Ay, ama play'da o, yasın, piyanda o. Biraz ol, bir dənə ola qorxuzma məni, xayiş eləm. Sonra nə qədər istəsən, sən şir at bir dənə. Bir dənə gözləmə. Bismillahirrahmanirrahim, bir dəqiqə. Uşaqlar, bax, mən bilirəm nə eləmək lazım, amma tez eləyəcəyik, çox tez. Yəni, bir saniyə gecikdik, öldük. Yəni, oyunun qaydasıdır bu. Uşaqlar, bu arada rəsul çox sağ deyə görəm. Bir dəqiqəm, tez eləyəcəyik, tez, bismillahirrahman. Dustaq yoldaşım. Nəsə eləməliyik, tez elə. Bax mənə, bax mənə! Bax mənə! Abi, valla baxmır. Bax da, nə olar? Mən nəyə edəcəyəm axımını? Abi, yaxını geçsin, öldürəcəm məni. Bax da, az da. Özümün yol azam saçıb indi arxına. Getmir, uşaqlar. Mən neyiniyim bunu? Abi, Allah, hay. Qızım, mən buradan yanına keçə bilərəm. Xanım, aşkım. Bəy kostümü hara qoymuşsan? Abi, valla tutacaq məni, qorxuram. Mən neyiniyim uşaqlar, neyiniyim? Bir də mən kömək deyində. Aynada gəl. Ah, bir dəqiqə, biz buranın 3-6... Məni infarkt eləyəcəksiniz uşaqlar. Opel təşəkkürlər hədiyə görə, dəstəyin üçün çox sağ olun, var olun uşaqlar, bir dənəsiz. Çox sağ olun, həqiqətən, yəni. Yəni, dəst, uşaqlar, valla atmayın, ürəksiz, bir dənəsiz. Dəstəyiniz üçün çox sağ olun. Mən qayıdıram arxaya özüm önüm. Bağlıdır, ala, valla, oyun deyir ki, üstə gəl, tutsun sən, qox da, gedək abi, qoxmuram da, Biraz da burada dayansam, hədiyələrlə mənə şikəst edəcəklər burada indi uşaqlar. Gedirəm, özüm önüm gedirəm, qoy infarkt vursun, ölüm da, qutarsın. Həsəbləşdim mi? Getdim, hələ, tut məni, bəy paltarım anı mənim, tez elə gətirib vergiyinim, hani? Oy Allah, qoxuram abi. Oy Allah. Suyə məni ye, amma mən neyiniz edim axı? Siləcəm oyun əsəblərim pozuldu. Ay, özüm önüm, tərs axır məndən, gəlib paltarımı dəyişmi. Mən neyiniz edim axı, heç denəmək olmur, qız deyəm burada. Bir şey atacaq burada, deyən görüm, özüm önüm, həvəsim öldü. Deyən, aa, burada islanmalıyıq. Lan? Aha! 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 Elədim, elədim, elədim! Lan, bu eləmək lazım idi. Hə, indi gəl, indi gəl. İndi gəl də. Abi, səs çıxarda bilmirik, bizim lalıq biz.
gəlmir. Özüm öm dirəşib uşaqla. Gət tulana qoy. Oldum ala. Gət çıxaq, gət çıxaq. Abi qorxmayın, qorxmayın, qorxmayın. Qorxmayın. Bismillahirrahmanirrahim. Yüzüğünü benim için getirdiğini sanıyordum ama anlaşılan beni sevmiyorsun. Senin için ben feda ederim özümü aşkım. Ben seni o kadar sevirəm ki, kışı o kadar sevirəm ki, bir dənə kışkıranam ev dağlar başıma. Qalarsan altında küçüyün kızı küçüyü, rədd ol da, kırıl da. Aa, el seçimi ne məndən? İfritə. Ay Allah. Qaç. Özünə müqayət ol, ehtiyatlı ol, kilitləmək yolu qapmayı olmur, deyən görüm. Mən cırıram aranı. Özünüzdə müqayət olun, şal... Bunu ver mənə. Özünüzdə müqayət olun, öptüm sizi, salamat qalın. Ay, bu buraya necə gəldi? Ayda. Oturum yanında ağlayacağım özümü mən də. Bəsdi də. Uff. Aşkım, mən səni sevdim, mən səni, ölürəm mən səni. Mən, abi, tutdu mən, abi, hayda. Anasını zarına. Aa, aşkım, bak, üzüyü sənə gətirmişəm, prosta səhv razmer almışam da, 31 razmer almışam, sən 41 razmersən, mən neyiniyim, hardan bilmişəm mən səni. Abi, neyiniyəm? Abi, vallahi olmur, vallahi olmur, şahlar. Bebesinin nikahı. Bir dakika. Biz böyle gitmeliyiz. Sağ sol çalar. Ben bilen sağ. Aşkım bir dakika gözle. Aa yok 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 yok. Sol çalar. Kaydırık. Kaydırık. Ben senden de yaxşı ağlayıram. Narahat olma. Abi biz ne yiyeceğiz burada? Drift atırız, Tokyo drift ya la bura. Yaxşısan? Stripeza dərmanı var məndə, istəmirsən? Vallahi yanından keçməliyik, oyun məcbur edir bizə. Mən getdim, özündən yaxşı bax. Məni öldürür sonra deyir ki evlənəyim, mən bundan evlənərəm. Aaa, yerət doxa... Qəlbim tutacaq indi uşaqlar. Uşaqlar, bir də gördü, 3 saniyə səs çıxartmadım, mən danışmadım. Sıra yığırsa 112-ə, gəlib mən söndürürlər uşaqlar. Ay da oxuyamadım, tabanca var üstündə uşaqlar, tabanca götürdüm, mən necəyəm? Aha, aşkım zəng eləyir. Joyce, nasıl gidiyor? Aşkım, tabanca tapdım. Ölmüş bir polis memuru gördüm, üzerində silah vardı, bir silah buldum. Bu yüzden şu an daha çok iyi hissediyorum. Aha, ki kızı rahatladık uşaqlar. İyimser hissetmen güzel sadece, gördünüz uşaqlar. Kızı rahatlaştırdık. Anladım. Ateş etmeye karar verirsen bu gürültü olacaktır. Onu duyacağına ve senin için geleceğine hazırlıklı ol. Okey, ben hazırım. Bu arada smile play, dersen için çok sağ ol. Hediye atma, valla çok sağ ol. Çok büyük dersi oldu, bana fecalet versen. Mark, ayrıca bir dakikan var mı? O bir dakika ne bir yoktu? Bir dəqiqəm yoxdur. Bir şey mi oldu? Cidden bir Joyce. Şimdi sırası deyil. Uşaqlar, Joyce danışsın bir dəqiqə. Yoxsa şimdi, şimdi sırası deyil uşaqlar. Danışsın yoxsa yox. Çox sağ hədiyələr görə. O skin attın. Bir dənəsi ilə yandırdın. Çox sağ, çox sağ. Bir dəqiqə. Danışsın uşaqlar. Qoy danışsın uşaqlar. Yazıqdır. Valla ürəyi partiyar içində qalar. Bir də deyər ki, yanına mən ölürəm. Haqqı və halal elə. Mən deyəcəm, haqqı və halal olsun. Əzizdir mənə üçün. Mən buradakı evdəki xanımla evlənirəm onda. Sağ ol, özünə müayət ol. Belə bir şey deyə bilərik uşaqlar. Hədiyəndə nələ olduğunu söyləmişsin. Biliyorum, bu satma ama... Ay, yer idi! Düşündüyüm şey olduğuna emin olmalıyım. Ayda, aşkım. Yer idi onun. Üstəsindən gələməmiz ihtimalinə qarşı. Yaxşı, deyirəm vabşim. Aşkım. Bir yüzüktür Joyce, sana evlenme teklif etmek istemiştim. Uşaqlar, məncə momentidir, burada deyiləsi sözdür.
Böyle söyleme, kesinlikle hayatta kalacağız ve onu sana hediye edeceğim. O zamana kadar ne olduğunu söylemeyeceğim. Aa, bunu demeyelim inşallah. Biz niye? Biz indi desek, kızın kız sadece sevinecek ve ölebilir. Ama biz desek ki, narahat olma, o hediyeyi sana 100% vereceğim. Kız diyecek bu kişi adamdı, hallo olsun. Pajarınıza sarmayacağım için. Ben 20 yatağın altına gizlenim, rahat olum ki, benim aşkım neri? Aşkım ne eri nedir? Aşkımın kalbi canavar kimidir. So. Mark, you bastard. Mark. Seni sevimli fırlama. Okay. Sarımsam ben az. Then we'll meet again. Peki o zaman tekrar buluşacağız. Ay sağ gördünüz ne demiştim? Hediyenin ne olduğunu öğreneceğim. Getdi so. Gördü inşallah. Bu da nəsə verir mənə. Joy cevabını hatırlayacaqdır. Aha! Ah! Öbüsünün nikahı. Qaça. Ah! Ayda, ağzıma söz dedim ki pəncərəyə vurub tullanaq qaçaq. Mən dalda verib qaçaq. Ay Allah, bismillah. Tatlım. Bu nedir? Ötik! Vur, məməşindən. Vur, məməşindən. Məməşindən. Bir dənə sağ, bir dənə sol. Bir dənə sağ, bir dənə sol. Aa, başına vurmalıyıq bəlkə. Bir dənə sağ, bir dənə sol. Ay, öldüm! Öldü inşallah, gecə. Qorxmayın. Yox, o deyil. Bir dənə qutunu yoxlayaram. Tatlım. Ay Allah, gel görüm. Gel. Aa, bu kutu ya. Bu kutu. Oy zibil. Çekil görüm az. Yandı deysen. Uy da buxarlandı. Püf, pajarını puşala 102. Al 112'ye taşdım. Tez uşala. Vaxtımız yoktu. Aç, susam. Nesel eləmək uşala. Qaçmalıyıq. Kız ne kadar aloe vurur onu. Biz tez qaçmalıyıq. Kız zaten aloe vururdu. İndi yenə aloe vurur. Tez qaçmalıyıq. Bir dən buradan çıxma başa dönürəm. Qorxuzma məni. Qorxuzmadı, tamam. Tez elə. Tez elə, nəsə eləməli inşallah, tez elə. Ah! Hadi. Ağız, bura haradı? Şir yancı, aha. Bu nədir? Aha, üzük! Lan, 41 razmir! Bu üzüğün takıntısı var. Onu ağzının altına koyarsan kesinlikle dikkatini çekecektir. Artık ondan kaçamam. Buna bir son vermek gerekiyor. Uşaqlar, düz deyir. Məncə də. Nobody, hoş gelmişsin. Aleyküm salam. Ya salam demedin de, hoş gelmişsin. Neyim? Bismillahirrahmanirrahim. Uşaqlar, hadi. Bax, deyir ki, bu üzüğü yılbaşının altına koy. Gömlə deyicə Joycə. Mark, silah səsləri duydun, hər şey yolunda mı? Narahat olma, hər şey qadasındadır. Qızın təpəsinə vurdum. Evet, sanırım onu korkutup kaçırdım. En azından şimdilik. Bəli, iyiyim. Sanırım onu durdurmanın bir yolunu buldum. Aha! Qoy əmin olduraq uşaqlar. Qız əmin olsun, təmiz. Anlat. Deməli, qoy anladaq. Abi, vaxtın var, al. İmkan ver. Joycə iki dərin qeyi konturun qutaracaq. Birazdan deyicəsən ki, qaqa, nar mənə, nar hilə istifadə edir, şey eləmir. Konturu tez yiyir. Ada yer de narda, 2 dakikadan bir zəng vurursan, imkan ver de, işimizi görək. Sana olan hediyem, bunu yem olarak kullanacağım. Beni yakalamak istiyor. Bu hediyeyi pusu kurmak için kullanacağım. Aha, sana verdiğin hediyen demeyeceğim. Çünkü bu kız diyecek ki, mən hediyemi vereceğim ona, aga bir üzülecek. Onun için diyecek ki, hediye vereceğim, ona sevinecek. Yaxşı uşaqlar. Uşaqlar, ekran tıklamayı unutmayın. Bir tane yayımını uşaqlar, bir tane 400K DLC bombaşım Allah. Biliyor musun, Noel süslerini senin simplikle sevmeye kafayı takmış gibi görünüyor. Məni sevir, məni dəli sevir. Görsən Joyce, mənim için kırılırlar. Sən hiç belə sevmedin de məni de. Öncesinde her yere hava fişek koymayı unutma, A düzlüğü. Ve Mark. Lütfen dikkatli ol. Ay, sən mənim için narahat olmaya, sən özün için narahat ol. Ejdaha kim adamıq, biz. Narahat olma. Bir şey uşaqlar, baxaq otaqlara. Ne oldu lan? Ne oldu lan? Lan? Taro, teşekkürler hediye göre. Taro Tangel. Oradan mı başladık biz? Aha, hediyeler. Bismillah, biz ardına gitmeliyiz. Buradan yəqin ki. Burada daha yaxın idi çünkü. Ah! Yılbaşı. Geldim, şaxta baba geldi, aşkım. Güya da. Diye hediyemi buraya koymadım. Ne oldu? Diyan uşağla, diyan, nesi olacak? Şeyləri qoy. Aa, şeylə yatdan çıxdı. Şeylə yatdan çıxdı. Ayda şeylə.
Sen beni seçtin. Chose me. Aşkım, ben sensin ölerim. Ben seni ömür boyu seçmişim. O yüzü bir yerişine bak hayır bunun. Burdudur ee. Zırdar adam. Teşekkür ederim. Hoştu aşkım, hoştu. Hoştu. Şimdi gözleveyim 31'e kimi say. Ya da gözleveyim 2000'e kimi say. Gözleve at. Gözleveyim 2000'i 31'e kimi say. Kaç. Kaç. Niye kaçmır? Onunla... Ne deyir? Onunla kal havai fişeye fırlat. Ne deyir bu? Onunla kal havai fişeye... Ne? Onunla kal havai fişeye fırlat. Onunla kal... Sevgil... Mən yedik bu. Akşama kebab eləyib pişirib ətimi yeri bu. Mən ondan kalmaram. Mən... Bu ölsün ondan kalmaram uşaqlar. Mən kalmaram uşaqlar. Havai fişeyi fırladıb tüpürdü də bana. Tarof, teşekkürler. Vallahi qatıram uşaqlar. Özümüm tüpürəm də bana. Havai fişeyi atıb qatırıq uşaqlar. Sənin mən... Oh kızıma sənin! Oh rəş kızı, oh rəş! Sənin mən... Oh mahniye bak! Atılan kapıyı. Yok! Ölmür! Hadi! Yavaşladır. Silah onu yavaşladır. Hadi. Ne diyeceğim? Ne diyeceğim? Ah sandık gelip. Tato Niko teşekkürler diye göre. Sandığa göre saçtı. Ha ne demeli? Fişenge vur. Ah gördüm. Gel buraya çütsün kızı çütsün. Sen hemen fişenge vurup ağzına. Öl kız. Öl kız ne söhbete bak. Söyü söyleyen mi? Gel, gel. Üç öcelenmir, üç öcelenmir. Gel sen, oh suva sen, gel. Gel, gel. Öl şeref, oy her yer yakışır. Oy, her yer yakışır, ölme bilmir ha bu. Gel görün bura, gel gel gel. Aşk Tom, gel gel seni yerim. Elloy vurur, görürüm. Uyab, yanları içi yanırmış, şey içi yanırmış hala. Gel görün, gel gel gel, biraz da gel, biraz da gel, biraz da gel. Biraz da gel, biraz da gel. Ay sana kuzu keserim. Ay Allah kaçma. Kaç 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 kaç. Gel. Ay üçü gelmir inşallah. Yeri yemir şey. Çok zayıflıyım. Ha ölmür ki bu. Lan ölmür ki bu. Ne neyim? Hala öldü ay kız. Aha öldü. Ay çakış vurum yardım buraya. Ne neyim? Bilmirəm. Ne izleyem? Üzüyü al. Alamıram. Geldi, geldi. Ölmeyeyim. Aa, yeni gelir. So, git. Kaçım evden. Neyim? Evden açılmadı kapı. Yav. Kömeliyim mənə. Kaç deyirlər abi, kaçamadım axı. Kapı açılmadı. Ay senin mən. Oradan kaçacağız. Yer deyim mənə. Diyan, diyan. Kapı bağla. Lan. Bir tane bu kaldı uşaqlar. Belki bunu da bırak. Açılmır. Açılmır. Özüm ölüm açılmır. Öl şerefsiz. Gel biraz da bırak. Uşaqlar bunu yandırmalıyıq hələ də. Hələ də yandırmalıyıq. Gel ifritə. Aa ölmədi, dəymədi. Dəymədi, dəymədi. Neyim uşaqlar, heç şey yoxdur. Fişən qalmayıb da. Ayda. Abi yenə səbləşdi. Yenə səbləşdi. Hara qaçım? Hara qaçım?
Bilmirəm hardansa gəlməlidir. Burdan. Gəlir, özüm ölüm gəlir. Tüpürür dabana gəlir uşaqlar. Vurmalısan sol. Diyan, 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 diyan. Sol deyilmiş, sağ imiş. Ya qaça bilmirəm. Burada bir dənə şey var. Bir şey var. Qoy gəlsin. Qoy gəlsin. Sən ağladacam. Abi bir təzən dirilir. O necə eləyim dirilməsin? Öl. Bir dənə burada partladaq. Bir dənə burada partladaq. Bir dənə dalala gəlim. Gəl. Ah! Öldü! Öldü! Oh! Salam əleyksin. Ar gibi yanır. O ay gözüm çıxdı. Ay flash atdı. Deyən görün. Ay kör oldum. Ay. Uşaqlar, Fatiha kim sabit deyib. Mənasız yerə. O qaqa onlar random atır. Siz də gələn gəldiyiniz şeyi şey spamlayırsınız. Sabit deyirsiniz. Ay şey götürdük. Joyce'un hədiyyəsini götürdük. Zək gəlir. Telefonum? Alo? Alo? Kapılar açıq Mark. Kapılar açıq. Başardın çox şükür Mark, seni seviyorum. Başarmasaydın sevməyəcəydin. Evimə gəl, bu səfər kalb olmayacaqsın, garanti veriyorum. Yer yatı o gəlmirəm, gedirəm öz evimə. Aa. Gedirəm öz evimə, sənin evə gələn deyiləm. Ah. İstəmirəm, sən də sevmirəm, daha heç kimi də sevmirəm. Hana açılır, hə? Oh, abi şükür qutardıq oyunu. Kapına bağlayıq Skyline Akademiyasına. Rahatladım. Özüm ölüm rahatladım uşaqlar. Oh dünya var imiş. Dünya sənin. Oh bir şey atılır lan. Bir şey atılır uşaqlar. Yeni il gəldi çünki. Desən sağ olun lan lan oldu. Hara gedir? Fişəngə gedir. Yoxsa öz evimizə. Oh uşaqlar hədiyələr gəlir. Çox sağ olun. Bir dənə siz uşaqlar. Dəstəyiniz üçün çox sağ olun. Bir dənə siz. Öpürüm sizə. Toy haçan olur. Palatka toy, palatka, yox ne deyilər, toy akşamı uşaqlar, sabahdır. Toy birisi gün. Ooo, mən təbrik edirlər, çox sağ olun, çox sağ olun, çox sağ olun. Uşaq düz yeri idi inşallah. Mark? Nə oldu? Nə oldu? Hadi evə gedərim. Nə deyir bu? Bu şiş mənim. Kim deyir bu sözü? Mark, hadi evə gedərim deyir, nə deyilə bu? Əl çeşdə məndən daha, əl çeşmini. Bitirdi! Təbrikçilər oyunu bitirmişik lan! Ya oyun efsane idi ya!